Salam əziz və dəyərli izləyicilər, hamınızı xoş gördük. Sizləri Binə qəsəbəsində 218 nömrəli məktəbin 150-200 metrliyində bir ev çıxartdıq satışa, 2 sotun içində. Gəlin sizi həyatda tanış edin. Evin giriş darvazası yoxdur, yəni maşın salmağa, amma yəni onu qoymağa imkan var. Balaca bir qapımız, xudmanın bir qapımız var, daxil olduğu. Ev 2 sot da yerləşir. Evin böyük artırmaqı üstündə yer qoyulub, balacadan imkan dairəsinə görə ev artırılır, təcili olaraq satılır. Gördüyünüz kimi, bu bizim həyətimiz. Daxil olduq evə. Daxil olan kimi birinci bizim sanitar qovşağımız. Qardaş ki, yaxından çək görsünlər. Və daxil olduq. Daxil olduq və bizi koridor sistemidir. Evin yani giriş artırma hissəsidir, bu onun arxa tərəfi. Daxil olan kimi sol tərəfdə bizim kukunadır. Yəni mətbəximizdir. Qəşəng bir mətbəximiz var. Yəni qəşəng geniş, gözəl, göyçə bir mətbəxdir. Və evin qızdırılması hal-hazırda peçləndir. Yəni alan şəxs istəsə onu kombinlə və yaxud hər hansı bir şey özünüz qoşa bilər. Və baş tərəfdə bizim bir zalımız var. Qəşəng bir geniş bir zalımız var. Gördüyünüz kimi gözəl, göyçə. Yəni, münasib qiymətə də olacaq, qiymətin sonunda deyəcəm. Və bizim bir də yataq otağımız var. Bu da bizim yataq otağımız, gördüyünüz kimi. Əziz dəyərli müştərilərimiz, bu ev, biz sizə real amlaq olaraq, bu evi biz sizə 34 min manata təklif edirik. Real alıcı olsa, yenə də indirimimiz var.